Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Qarabağda separatçıların keçmiş dırnaqarası prezidenti Arayik Aritunyanı saxlayıblar. Hazırda o Bakıya gətirilir. Qeyd edək ki, Qarabağdakı separatçıların keçmiş dırnaqarası prezidentləri Arkadi Qukasyan və Bako Saakyan, Daşnak Sütun Partiyasının Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İşxanyan da törətdikləri cinayət əməllərinə görə barələrində aparılan cinayət işləri üzrə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılaraq Bakıya gətirilib.